Artıq Qarabağ münaqişəsi tarixdə qalıb. Bizim qarşımızda yeni reallıqlar, yeni mənzərələr açılır. Bugün dövlətimiz olaraq, xalqımız olaraq qarşımızda duran əsas vəzifə Qarabağın yenidən qurulması, yeni cənnət məkanına çevrilməsidir. Bunu Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev deyib. O Qarabağın artıq qanla, münaqişə ilə deyil, çiçəklənmə və inkişafla assosiasiya edilən yeni bir məkan olacağını bildirib. Qarabağda bildiyiniz kimi bugün artıq geniş miqyaslı quruculuq, yenidən qurulma və quruculuq tikintisi işləri başlanmışdır. Qarşımıza təbii ki, böyük işlər durur. Azərbaycan Respublikası Livan qədər ərazisi olacaq və yaxud da Cənab Prezidentin ifadə etdiyi kimi 4 Luxemburg qədər bir məntəqəni yenidən qurmalıdır. Və orada aparılan vandalizm siyasətinin də bütün açıqlıqlarını hər kəs açıq şəkildə görmüşdür. Demək olar ki, daş-daş üstündə qalmamışdır. Məqsəd yönlü şəkildə Azərbaycan xalqına aid olan bütün maddi mədəni irsin darmadağın edilməsi, tanan edilməsi siyasət həyata keçirilmişdir. Amma düşünürəm ki, hər birimiz əmin ola bilərik ki, müasir urban və şəhər planlaşdırma konsepsiyasının ən müasir metodologiyaları tətbiq edilməklə və burada sürət və keyfiyyət amilləri nəzərdən alınmaqla işğaldan azad olmuş ərazilərimizdə yeni şəhərlər, qəsəbələr salınacaqdır ki, bizim məcburi köçkünlərimiz şərəfli, ləyaqətli və təhlükəsiz şəraitində həmin torpaqlara qayıtmış olsunlar. Hikmət Hacıyev Ermənistanın mənfur mina siyasətindən də danışıb. O, qarşı tərəfin işğal dövründə əraziləri 100 minlərlə mina ilə çirkləndirdiyini və bunu özlərinin də etiraf etdiyini deyir. Minanın qoyulmasında məqsəd gözləməkdir ki, kimsə o minaya düşsün, o mina tələsinə öz həyatını bitirmiş olsun. Ermənistan bu kimi siyasətini də bir şərəfsizcəsinə davam etdirir. Onlar bir müddət bu minaların sayını inkar edirlər. Amma yenə də Cənab Prezidentin rəhbəriyyə altında aparılan əzimli diplomatik fəaliyyətin nəticəsində onlar özləri etiraf etdilər ki, və Ağdamın, Füzuli, Zəngilanın mina xəritələrini verməklə 100 minlərlə mina basdırdıqlarını özləri etiraf etmiş oldular. Mina Təmizləmə Agentliyinin işğaldan azad edilmiş ərazilərdə icra etdiyi əməliyyatlar barədə son məlumatına görə bu il iyunun 1-dən iyulun 3-ünə dək Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilan rayonlarının ərazisində aparılmış əməliyyat axtarış tədbirləri zamanı piyada əleyhinə 1087, tank əleyhinə 316 mina və 461 partlamamış hərbi sursat aşkarlanıb. Əməliyyatlar nəticəsində 563 hektar ərazi mina və partlamamış hərbi sursatdan təmizlənib. 2020-ci il noyabrın 10-dan bu il iyulun 3-ünə dək həmin rayonların ərazilərində aparılmış əməliyyat axtarış tədbirləri zamanı isə piyada əleyhinə 8509, tank əleyhinə 3959 mina və 9493 partlamamış hərbi sursat aşkarlanıb. Beləliklə, bu əməliyyatlar nəticəsində 3326 hektar ərazi mina və partlamamış hərbi sursatdan təmizlənib.